Bugün həm də Şərqin ilk qadın heykəltaraşı Zivər Məmmədovanın anadan olmasından 120 il ötür. O, görkəmli rəssam Əzim Əzimzadənin, opera müğənnisi aktyor Hüseynqulu Sarabskinin, dünya şöhrətli pəhləvan Salih Süleymanının daş portretlərini yaradıb. İlk qadın təyyarəçilərdən Leyla Məmmədbəyovanın, pambıqçı sosialist əmək qəhrəmanı Bəsti Bağırovanın büstləri də onun ən məşhur əsərlərindəndir. Sənətkar, dahi bəstəkar Üzeyir Hacıbəylinin də obrazını böyük məhəbbətlə işləyib. Rəssam dəfələrlə Üzeyir bəyin obrazına müraciət edib, bir neçə variantda büst və heykəlini yaradıb. Zivər Məmmədova həm də görkəmli heykəltaraş, xalq rəssamı Tokay Məmmədovun anasıdır.